İsmayıllı rayonunun Cülyan kəndində yerləşən möhtəşəm dağ və çay mənzərəli A-frame evdə gəlib siz də qonaq ola bilərsiniz. İsti hovuzu olan, 4 yataq, geniş zalı olan 10, 12, 13 nəfərə kimi qonaq qəbul edən bu A-frame ev sizin ixtiyarınızdadır. Yeni tikilmiş bu A-frame-in digər A-frame-lərdən fərqi odur ki, çox genişdir, işıqlıdır və çox təmizdir. Gördüyünüz otaqlar hamısı çox səliqəli vəziyyətdədir. Hər bir şəraiti olan bu evdə gəlib siz özünüzü rahat hiss eləyəcəksiniz. Müştərilərimizi düşünərək burada bütün xırda detallı olan hər bir əşyanı təmin etmişik ki, siz özünüzü gəlib burada çox komfortlu hiss eləyəsiniz. 2 mərtəbəli bu A-frame evin 2 dənə sanuzeri mövcuddur. İkinci mərtəbədə 2 dənə otaq vardır. Bu A-frame-in digərlərindən daha bir fərqli özəlliyi odur ki, yataq otağı birbaşa olaraq dağ və çay mənzərəsinə açılır. Rayona 3 kilometr məsafədədir. Yolu tam olaraq asfaltdır.